Bir daha qonağımız var. Çox dəyərli politoloq Rəşad Bayramov bizləndir. Rəşad müəllim, sabahınız xeyir. Sabahınız xeyir, xoş gəldiniz. Təşəkkür edirik dəvətimizi qəbul etdiyiniz üçün. Xoş gəlmisiniz studiyamıza. Minnətdaram. Meloni Bakıdaydı. Bəli. Daha dəqiq desək, Ermənistandan sonra gəldi Azərbaycana. Niyə gəldi, nə danışıldı, nələr baş verdi? Ümumiyyətlə götürəndə təbii ki, Azərbaycanla İtaliya arasında münasibətlər uzun bir dövrdə strateji səviyyədə inkişaf edir və hər keçən il bu münasibətlər daha da möhkəmlənir. Çünki birgə, çoxlu sayıda birgə layihələrin icrası həyata keçirilir və ümumiyyətlə İtaliyanın Azərbaycana münasibəti, Azərbaycanın İtaliya münasibəti hər zaman ən üst səviyyədə olub. Xüsusilə də Avropa Siyasi Birliyinin Ermənistanda keçirilən toplantısından sonra Azərbaycana səfər həm Azərbaycana olan belə deyək, etimadın göstəricisidir və eyni zamanda xüsusilə də son dövrlərdə Azərbaycanla Avropa Parlamenti arasında olan gərgin münasibətlər fonunda Avropada söz sahibi olan bir ölkənin belə deyək, baş nazirinin, Nazirlər Şurası sədrinin Azərbaycana gəlişi həm də faktiki olaraq Avropa institutlarına verilmiş bir mesajdır Meloni tərəfindən və təbii ki, müsbət qiymətləndirilməlidir. Azərbaycan və İtaliya qeyd olunduğu kimi strateji səviyyədə münasibətləri inkişaf etdirməklə yanaşı İtaliya Azərbaycanın bir nömrəli ticarət tərəfdaşıdır. Yəni bu günləri adi bir rəqəmlərə baxanda da biz İtaliyanın Azərbaycan üçün nə qədər əhəmiyyətli olduğunu görə bilirik. Misal üçün bizim 12,8 milyard kubmetr təqribən son 2025-ci il statistikasına görə Avropa İttifaqı ölkələrinə qaz ixracımız var ki, bunun da təsəvvür eləyin ki, 70%-ə yaxınını, 70%-ə qədərini 9,5 milyard kubmetrini məhz İtaliya təşkil edir. Və yaxud da ümumi Avropa İttifaqı ölkələrinin ümumi ticari dövriyyəmiz təqribən 22 milyard dollardır ki, burada da 12 milyard dollar yenə də İtaliya ilk sıradadır və faktiki olaraq İtaliya Avropa İttifaqında da Azərbaycanın bir nömrəli ticarət tərəfdaşıdır və ümumiyyətlə xarici ticarət dövriyyəsində də Azərbaycanın əsas ticarət tərəfdaşıdır. Təbii ki, burada ən vacib və ilk olaraq meydana gələn məsələ enerji məsələsidir. Azərbaycan İtaliyanın həm neft sahəsində, həm də qaz sahəsində ikinci təchizatçısıdır. Və böyük ölçüdə bu ikitərəfli münasibətlər həm də İtaliyanın enerji təhlükəsizliyində Azərbaycanın oynadığı roldan qaynaqlanır. Amma keçən dövr ərzində biz enerji sahəsindən əlavə digər sahələrdə də bu və ya digər şəkildə ikitərəfli münasibətlərin artıq qurulduğuna şahidlik etmişik. Yəni bundan öncə biz bilirik, İtaliyanın prezidentinin Azərbaycana səfəri zamanı Azərbaycan-İtaliya Universitetinin açılması, yəni təhsil sahəsində əməkdaşlıq, mədəniyyət sahəsində əməkdaşlıq və hal-hazırda biraz əvvəl süjetdə də qeyd olunduğu kimi artıq hərbi texniki sahədə əməkdaşlıq imkanları müzakirə olunur. Təbii ki, İtaliyanın yüksək texnologiyası ilə Azərbaycan sərmayəsinin birləşməsi fonunda olduqca yaxşı nəticələr əldə etmək mümkündür və bunu İtaliyada kifayət qədər yaxşı başa düşür. Ona görə də biz İtaliya şirkətlərinin Azərbaycana olan marağını da qeyd eləməliyik. Artıq Azərbaycanda İtaliyanın 130-dan artıq şirkəti fəaliyyət göstərir. Təkcə Qarabağ və Şərqi Zəngəzurda 23 layihədə İtaliya şirkətləri faktiki olaraq iştirakçıdırlar, iştirak edirlər və növbəti mərhələdə artıq perspektivdə qeyd olunduğu kimi Azərbaycanda İtaliya-Azərbaycan Biznes Forumunun keçirilməsi təkcə iki ölkə arasında belə deyək, ticari münasibətlər, biznes mühiti arasında münasibətlərin formalaşması yox, həm də Azərbaycan və İtaliya biznes şəbəkələrinin üçüncü ölkələrdə bu və ya digər şəkildə sərmayə qoyulması, birgə layihələrdə iştirakı və s. məsələləri olacaq. Təbii ki, münasibətlər çox şaxəlidir və inkişaf perspektivi də olduqca yüksəkdir. Yəni, bütün sahələrdə əməkdaşlıq imkanları var. Kənd təsərrüfatından tutmuş, qeyd etdiyim kimi, təhsil, səhiyyə və digər istiqamətlərdə də hal-hazırda xüsusən də yaşıl enerji sahəsində Azərbaycanın belə deyək, investisiya axtarışı və s. də İtaliya tərəfindən qəbul olunandır və onlar da bu istiqamətdə sərmayə yatırılması istiqamətində konkret addımlar atacaqları gözlənilir. Hər halda dünənləri Prezident İlham Əliyev və Meloni tərəfindən verilən briefingdə biz bunun əlamətlərini gördük. Ümumi prinsipal olaraq bu günləri belə deyək, İtaliya Azərbaycanın həm siyasi müstəvidə,
Avropa məkanında, həm iqtisadi müstəvidə olduqca strateji bir tərəfdaşıdır və bu tərəfdaşlıq da belə deyək, hər iki tərəfin maraqlarına xidmət eləyən ortaq belə deyək, formaların tapılmasından meydana çıxıbdır və bundan sonra da təbii ki, inkişafı istiqamətində də mühüm addımlar atılacaq. Təşəkkür edirəm. Məncə bu məsələyə bir qədər baxmış olduq. İndi keçək biraz dünya gündəmindən də danışaq. Dünya gündəmindən də maraqlıdır vəziyyət. Ələxüsusda ABŞ-İran məsələsində. İndi qarşılıqlı təbii ki, açıqlamalar var. Əraqçıdan xüsusən də bu açıqlama mənim özümə də maraqlı gəldi. Deyir, hazırda böhranın həlli hərbi yollarda deyil. Yəni İranın da biz artıq danışıqlarla bağlı addım attığını belə desək görə bilirik. Necə görünür indi son mənzərəsi? Ümumiyyətlə, təbii ki, nə İran, nə də Amerika Birləşmiş Ştatları prinsip etibarilə yeni eskalasiyada maraqlı deyirlər. Çünki heç birinin maraqlarına cavab vermir faktiki olaraq bu. İran maraqlarına məlumdur niyə cavab vermir. Çünki Amerika Birləşmiş Ştatları kimi bir hərbi güclə uzun müddət belə deyək, mübarizə aparmaq faktiki olaraq mümkünsüzdür. Düzdür, İranın hələ də müqavimət potensialı qalıb. Yəni biz indiyə qədər düzdür 80% artıq ehtiyatlarını itirib, 90% itirib kimi bəyanatları eşidirdik. Amma elə Amerika Birləşmiş Ştatlarının dövlət katibi Mark Rubio'nun son verdiyi bəyanata biz baxsaq, görərik ki, onun verdiyi bəyanatda qeyd olunur ki, müharibənin əvvəlki dövrü ilə müqayisədə İranın dron və raket potensialı 50%-ə qədər azaldılır. Yəni, bu o deməkdir ki, hələ də İranın bu və edəcəyi şəkildə müqavimət göstərmə imkanı var. Amma bu müqavimət nəyin hesabına baş verir? İranın dağılması hesabına, infrastrukturun dağılması hesabına, çoxlu sayda itkilər hesabına və nəticə etibarilə təbii ki, bu yerinin doldurulması da mümkün olmadığı üçün tükənən bir prosesdir. O baxımdan İranın maraqlarında deyil yeni eskalasiya. Amerika Birləşmiş Ştatlarının marağında deyil. Çünki ABŞ hərbi əməliyyatlara yenidən başlayıb qısa vaxt ərzində nəticə əldə ediləcəyinə inanmır. 40 günlük müharibədə də bunu gördü və hal-hazırda İranın potensialının haqqında da kifayət qədər məlumatda olduğuna görə tez bir zamanda bunu əldə etmək mümkün olmayacaq deyənə, bu proses də uzun çəkəcək və faktiki olaraq yenə əlavə itkilər, həm Amerika Birləşmiş Ştatlarının maliyyə itkisi, həm belə deyək, texnika itkisi və s. ilə üzləşəcək deyənə, indiki mərhələdə xüsusən də seçki dövründə bu Trumpın maraqlarında deyil. O baxımdan hər iki tərəf maksimal şəkildə Amerika Birləşmiş Ştatları maksimum təzyiq göstərməklə, İran tərəfi isə asimetrik təzyiq metodları ilə faktiki olaraq bir ortaq məxrəcə gəlinməsini istəyir. Amma indiki şərtlər daxilində bu günləri İranın nə deməsindən asılı olmayaraq, biz İranın son olaraq belə deyək, Amerika Birləşmiş Ştatlarına Pakistan vasitəsilə göndərdiyi təkliflərin mətninə baxanda görürük ki, prinsipcə bu və digər şəkildə Amerika Birləşmiş Ştatlarının maraqlarına cavab verə biləcək əslində təkliflərdir. Yəni, ABŞ əvvəl, belə deyək, nüvə proqramının 20 il müddətinə dayandırılmasını tələb eləyirdi. İran 5 ilin üzərində dayanmışdı. İndi İranın təkliflərində bunun 15 il müddətinə dayandırılması ilə bağlı məsələlər var ortada. Müəyyən qədər kompromisə gedən tərəf İrandır hazırda. Təbii ki, kompromisə gedir İran, çünki yenə deyirəm, növbəti o hərbi eskalasiyanı istəmir özü üçün. Digər məsələlərlə bağlı Hörmüzün açılması və s. istiqamətdə müəyyən təklifləri var. Amma Amerika Birləşmiş Ştatları hələ ki bunlara da yox deyil. Və bunun da konkret səbəbi var. Mən o 2 həftəlik atəşkəs hələ elan olunanda da bu fikri demişəm və ondan sonra Amerika Birləşmiş Ştatlarının İranı dəniz blokadasına almasından sonra da bu fikri demişəm və yenə təkrar edirəm. Bu günləri bu vəziyyətdə qalma və İranın dəniz blokadasında saxlanılması təbii ki, İranın iqtisadi cəhətdən çöküşünü sürətləndirir. Yəni, bir ölkənin ixrac potensialı faktiki olaraq bloklanıbsa və bir ölkə artıq özünün təbii ehtiyatlarını bazara çıxarmaq imkanından məhrum edilib və daxildə də belə deyək, o ambarlar, rezervarlar və s. artıq dolursa, sən bunun müqabilində neft quyularının istismarını dayandırmaq məcburiyyətində qalırsansa, bunun bərpası uzun bir prosesdir, yenidən bərpası və təbii ki, bu İranı maksimum şəkildə, belə deyək, dalana sıxışdırmaqdan ibarətdir. Amma burada ikinci vacib məsələ də var, o da Çinlə bağlı siyasətin həyata keçirilməsi. Biz bilirik ki, Hörmüzdən və ümumiyyətlə Körfəzdən çıxarılan, belə deyək, enerji məhsullarının
böyük qismdə alıcısı məhz Çin idi. Və onu da kifayət qədər yaxşı bilirik ki, bu ay ərzində Prezident Trumpın Çinə səfəri planlaşdırılır. Və indi bu dəniz blokadası həm İrana qarşı, həm də Çinə qarşı bir kartdır Amerika Birləşmiş Ştatlarının əlində. Və Amerika Birləşmiş Ştatları İranın indi nə təklif etməsindən asılı olmayaraq, yəni bu təkliflər bir ay sonra olsa, Amerika Birləşmiş Ştatları bəlkə də ona 2.50 belə deyək, hədiyyəcək. Bu günləri Çinə səfər ərəfəsində bu dəniz blokadasının da masaya yatırılması və onun müqabilində Çindən əlavə güzəştlərin alınması üçün Amerika Birləşmiş Ştatları faktiki olaraq İran tərəfindən gələn bütün təklifləri qeyri-məqbul hesab edir. Və yenə deyirəm, bu məsələnin böyük ölçüdə biz Çinə səfərdə məhz öz həllini tapacağı ilə bağlı fikirlər söyləyə bilərik. Şəxsi qənaətim ondan ibarətdir ki, bu məsələ belə deyək, prioritet müzakirə mövzusu olacaq. Çin üçün olduqca vacib məsələ dəniz blokadasının götürülməsidir, dediyim səbəblərə görə. Amerika Birləşmiş Ştatları üçün vacib olan Çinin ticari münasibətlərdə güzəşt mövqeyi ortaya qoymasıdır. O baxımdan Çinin təklifləri ilə blokadanın götürülməsi fonunda, Çinin də İrana təsiri fonunda hal-hazırda İranın əlində olan saflaşdırılmış uranın 3-cü ölkəyə verilməsi istiqamətində bir ortaq məxrəcə gəlinə bilər və ondan sonra artıq uzun müddətli bir belə deyək, artıq nüvə proqramının necə saxlanılması, hansı həcmdə saflaşdırılmaya icazə verilməsi, hansı müddətdə tamamilə dondurulması ilə bağlı uzun müddətli bir danışıqlar dövrü başlaya bilər. Bunun üçün prioritet eskalasiya riskini tamamilə ortadan qaldırmaqdırsa, bunun üçün ən real olan şey Amerika Birləşmiş Ştatlarının dəniz blokadasını götürməsi, İranın da əlində olan saflaşdırılmış uranı təhvil verməsindən ibarətdir. Düşünürəm ki, bu Çin səfərində böyük ölçüdə bu məsələ müzakirə olunacaq və biz may ayının təqribən artıq sonlarına belə deyək, yekun bir nəticəyə gəlməyə şahidlik eləyəcəyik. Bu günləri tərəflərin hər ikisi faktiki olaraq idarə olunan gərginlik modelinə keçid eləyib. Amerika Birləşmiş Ştatları daxili auditoriyada özünün qələbəsini və bütün belə deyək, sahələrdə artıq istədiyinə nail olduğuna dair bəyanatlarla çıxış eləyir. İran tərəfi də Amerika Birləşmiş Ştatları bizi ram eləyə bilmədi, bizi tabe etdirə bilmədi deyib öz qələbəsini elan eləyir və bu hələ ki bir uzun müddətdə biz bu şəkildə bu prosesin inkişaf eləməsinə şahidlik eləyəcəyik. Təbii ki, ortada yenə deyirəm, konkret sülh yoxdursa, konkret razılaşma yoxdursa, eskalasiya ehtimalı da hər zaman qalır. Yəni dünənləri İran tərəfindən Birləşmiş Ərəb Əmirliklərinin yenə də limanına zərbələrin endirilməsi kimi məsələlərin davamı olacaqsa və yaxud da İran sabah çıxıb desə ki, mən artıq saflaşdırılmış uranı belə deyək, nüvə silahına çevirirəm, təbii ki, o zaman hər hansı bir artıq siyasi məsələlər bir kənara atılacaq və eskalasiya keçid ediləcək. Amma bugünkü mərhələdə hələ ki, yenidən hərbi əməliyyatların başlama ehtimalı çox deyil. Mən təşəkkür edirəm. Mən təşəkkür edirəm. Çox sağ olun ki, bizlə idiniz. Çox sağ olun.